Onlar ilk hesab açılır. 29 saniyə kifayət etdi. Cəmi 29 saniyə və Yaqubzadə 99 nömrəli oyunçuğun təkrarını bir daha izləyirik. Və budur, topu qapçının başı üzərindən məharətlə tora göndərdi Raul Yaqubzadə. Onu ötürmədən ötürmədən futbolçu isə Sabir Allahquliyev idi. Bir hərəkətlə komanda yolaşın hərəkətini izqabına topu göndərdi və sonuncu Raul Yaqubzadə də topu Qapçının başı üzərindən Tora göndərdi. Bu hallar nə dərəcədə Tovuz futbolçularının oyuna təsir göstərəcəyi. Hələlik isə meydan sahibləri növbədə hücumu sağcınaqdan əla -əl bir keçid var. Geri bir qədər geri oturma, amma kimsə tamamlaya bilmədi bu hücumu. Qapiyə zərbə və qapçı yaxşı oynadı, topu geri qaytarır. Mübarizə aparacaq. Bu isə bir qədər əvvəlki epizodun təkrarı idi. Elvin İsmailovun keçidi və Qapıya zərbəni indiran futbolçu isə 9 nömrəli oyunçu Aslan Hüseynov idi. Am onun zərbəsinə qarşı salındı. Burda isə Sənan Qocayev imkan vermədi. Top yenə də meydan sahiblərinə Sabir Allahkuliyev, onun zərbəsi amma top qapıdan aralı keçir. Bir daha izləyək. Top qapıdan uzaqlaşan istiqamətdə gedirdi və qapçı Mehman Haciyev də sol cinaha Aslan Hüseynov, Aslan nə edəcək? Bir qədər mərkəzə doğru meyləndi. Yaxşı ötürməsi. Amma Qapıya zərbə endirilir, qeyri dəqiqdir. Top qapıdan aralı keçdi. 4 zərbə, onlardan biri qollu, biri çərçivəyə gedib, ikisi isə kənara. Daha bir təhlükəli hücum, qapıya zərbə, qapçı yaxşı oynayır. Təkrar zərbə imkan verilmədi. Rüfət Məmmədov istirahətlə məşğuldur. Yəni obraz dildə desək, onun qabısı istiqamətində eləki təhlükəli zərbə, o da öz zərbə vurmağa hazırlaşır sanki. Hakim hissəsində Rüfət Məmmədovun zərbəsi və gol! daha hazırlayaq. Gol, gol. Canlı xəttin üzərindən topu qapının yuxarı doqquzluğuna yönəltdi. Rəfat Məmmədov və onun bu golu həqiqətən kifayə qədər baxımlı alındı. Prem-liqa də təcrübəsində, böyük oyun təcrübəsində maliq təhvizəli. Bunu qeyd edək və fərq minimumdur. Qonaqlar buraxılan qollardan birinin əvəzinə çıxırlar. Çox sürətli bir hücum ara ötürməsi. Xətti bu golun qarşısını ala bilmədi. Bir daha azıyək. Amma burada bir oyundan kənar vəziyyət ehtimalı düşünün zənnincə var idi, var idi mi, yox idi mi? Yəni bunu biqədər çətindir söyləmək. Cərmezərbə steydan sahibləri vuracaq. Dəral top oyuna daxil edildi. Ötürmə, amma yaxşı ötürmə alınmadı. Düzü top meydan sahiblərində də, amma topu daha yaxşı bir zonaya ötürməy olardı. İndi bax, elə indidə olduğu kimi Cəril Meyməcəsi beynə qalıtürmə və penalti, sarı vərəqə və penalti 5-ci dəqiqəsində. Bütün dikkatler bu futbolçulara yönelip zerbe top kapının üstünden Keçir Top kapının üstünden geçti. Rüfet Mehmetov penaltini gola çevre bilmedi örmeti tamaşaçılar. Efkan Talbo ve sevleşip tabii ki. Rüfet Mehmetov penaltini gola çevre bilmedi. Vurabilirdi ama bunu bacarmadı. Bəndəvi qonaqlar təhlükəli hücum ola bilər. Qapıya zərbə lazım. Zərbə endirilir. Top qapıların aralı keçdi. Alınmadı. Bir də Ayziyə müdafiəçinin də yaxşı keçdi və topu qapıcının da qorumadığı, yəni çətli ilə qoruduğu sol istiqamətə qapçı. Sol istiqamətə vurmuşdu amma bir qədər dəqiqliyi çatmadı. Elmir Məmmədov. Mərkəzdə hücum. Uzaqdan qapıya zərbə. Top qapıların aralı keçdi. Əlaga Khudiyev zərbəni endirən futbolçu. Podripson tərəfindən bir daha izləyirik. Zərbə təhlükəli alındı. Bunu qiymətləndirmək olar. Hər şey yenidən başladı. Qaradağ Löykpatan, Raul Yaqubzadə, Raul yenidən topladı. Qafiyə zərbə! Top qapıdan aralı keçir. 2-1 yox, 3-1 hesablı üstünlüklə yollana bilərdi, amma bu qeyri-dəqiq zərbə imkan vermədi ki, Qaradağ Löykpatan fasili 2 top fərqli üstünlüklə yollansın. Bu da səhifə məlumat verəcək. Turni cədvəllərik vəziyyətli bağlı daha yenidən sizlərə bir daha sizə məlumat verəram, amma əvvəlcə bu hücumu izləyək. Top qapıdan aralı keçir. Zərbəni endirən futbolçu isə 19 nömrəli 13 Rüfət Məmmədovdur. Görək bu cərbə zərbəsindən nə olacaq? Birbaşa qapıya zərbə. Top qapının üstündən keçir. Zərbəni endirən futbolçu isə Elmin Əskərov idi. Turni cədvəlin lideri Neftçala isə öz oyununu sabah keçirəcək. Sakatalan geyablığında Nevçala müdafiənin etibarlığına görə Qaradağ Lokomotivdən önüdədir. Ötrümə Cərmenshə təhlükəli vəziyyət. Qapıya zərbə! Akrobatik tullanışla qapıya zərbə. Vüsal Qaraev də zərbəni endirən futbolçu, amma zərbəsi istənilən kimi alınmadı. Top qapıdan aralı keçdi. Hər halda 3-cü qapıya zərbə ilə tamamladı amma top çərxivə yetmədi. Kim təminat verə bilər? İndi bu oyundan kənar vəziyyət yoxdur, təhlükəli vəziyyət, qapıya zərbə və top bu dəfədə qapıdan keçmir, 3-cüdən zərbə olacaq. Belə bir yana? deyim var. Ard-arda arda təhlükəli vəziyyətlər yaradır. Qaradağlı üçbatan amma bunlardan istifadə edə bilməyən 3-cü il təvəllüdlü futbolçu, qalan futbolçusa daha gənclər təbii ki. Qapçının kirəliyə vurduğu top rəqibə keçmətdi. Topu bu futbolçudan hücumu Cərmey meydançasına ötürməz, qapıya zərbə endirir amma Ruzi qyaslı top odtur. Ya <laughs> vurulma ehtimalı daha böyükdü. Düşünürəm ki, sadəcə olaraq topu yaxın küncə düzgün vəiyələşdirmək lazımdı. Topun arxasında isə Nati Kərim idi, bir dəvər meydanda ağılan futbolçu. Natiyin zərbəsi top canlı səddi deyil, qapçı çox böyük çətinliklə topu uzaqlaşdırır və burada da oyundan kənar vəziyyətdə qeyd olunay yerə gəlmişkən yəqin ki, ötürmə olacaq. Bəli, ötürmə edilir. Başla zərbə, top qapının üstündən keçdi. Sol qonaqda meydan sahiblərinin hücumu. Elmin Əsgərov ötürmə qapı qarşısına. Başla zərbə, gol! 3-cü golu vurdu 80-ci dəqiqədə meydan sahibləri. sanki məşq edirlər və bu məşq etməyin daxılı pis qutara bilər. Təhlükəli bir imkan. Qapıya zərbə endirilir. Top direyin yanına meydan tərk etdi. Nə etdi burada? Elmin Əskərov ötürməm etmək istirdi zərbəmi. Yalnız indi zərbə endirilir, amma qapçı topu tutdu. Zərbəni endirən Əlağa Xudiyevdir və Turan Tovuzun qalkıb yeri mehman Haciyev. meyranda ikinci top var idi və top meydandan kənara çıxdırıldı. İndi gün zərbəsini yerinə yetirmək olar. Ötürmə gəlir qapı qarşısına. 4-1 olur hesab. Əla bir baxımlı bir gol izlədi Elmin Əsgərov. Səz Qaradağlı üçpətamla Ağsu arasında artıq 4 xallıq fərq 6-ya yüksələcək. İndi qalır Neftçalanın Sabah Zaqatal ilə görüşdə hansısa neçə imza atacağını gözləmək 3 dəqiqə əlavə edilir ikinci hissəyə. Və görüşdə daha bir sarı vərəqə və qırmızı vərəqə. Qaradağlı Hökbatanın 16 nömrəli oyunçusu ikinci sarı vərəqə aldı. Özrədi. Və görüşün baş hakimi hər an final fitnisi səsləndirə bilər düntiqətlə Ramil Diniyevə e yönəlib və bu da son. Ramil Diniyevin final dissesi hərəmə tamaşaçılar. 1-ci divizyonun 22-ci turunun Qaradağlı Hökbatan Turan Tovuz matçı meydan sahiblərinin 4-1 hesablı qələbəsi ilə başa çatdı hərəmə tamaşaçılar.